Bayaqki saatlardan qeyd etdiyimiz kimi müxtəlif mövzuların müzakirəsi olacaq və bunlardan ilki də təbii ki koronavirusdan qorunmaq üçün orqanizmi necə gücləndirməliyik və bu zaman rasionumuzdan hansı qidaları çıxarmalı və hansıları daha çox istifadə etməliyik. Və elə qonağımız bu barədə bizimlə danışacaq. Qonağımız Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu mütəxəssisi Nərmin Axundovadır. Sabahınız xeyir, xoş gəlmisiniz. Sabahınız xeyir Nərmin xanım. Çox gözəl görünürsüz. Çox sağ olun, sizi studiyamıza görməyə şadıq. Nərmin xanım, ümumiyyətlə koronavirus günlərində bu virusla mübarizədə bir çox qida rasionlarını bəzən deyirlər, internetdə yayırlar, hamı qalır belə necə eləyək, hansı rasionla istifadə eləyək, immun sistemimiz güclənsin və xüsusən də balanslı qidalamadan danışaq. Bu balanslı qidalama nə olan şeydir? Balanslı qidalama, yəni normadan artıq yeməmək və normadan az da yeməməkdir. Yəni qızıl ortanı gözləmək. Bəli. Əsas məsələ də o normadır. Onu necə bilməliyik? Normamızı necə bilirik? Təbii ki, indi də, yəni evdə qalmamıza baxmayaraq gündə 3 dəfə rejimlə yeməyə davam edirik və səhər yeməyini təbii ki, rəngarəng çeşidli etməyə çalışırıq. Müxtəlif meyvə və tərəvəzlər, eyni zamanda həm karbohidrat, həm protein balansını qorumalıyıq. Günorta yeməyində də eyni şəkildə, sadəcə axşam yeməyində misal üçün meyvələri çıxarmalıyıq, bu zaman tərəvəzlərə üstünlük verməliyik və yenə protein və karbohidrat balansını gözləməliyik. Nəyə görə meyvələr çıxartmalıyıq? Çünki meyvə axşam, meyvə təbii olmasına baxmayaraq yenə şəkər ehtiva edir tərkibində. Ona görə də axşam şəkər qəbul etməsi daha yaxşı olur. Çox enerji verə bilər axşam? Çox enerji verə bilər və həzmi rahat olmaya bilər. Çünki axşam saatlarında orqanizm artıq keçir gün ərzində qəbul etdiklərini həzm etməyə və bu zaman şəkərli qidanın çox istifadəsi. Şəkərli diabetlərdir məncə fəsadlar. Nərmin xanım, ümumiyyətlə bizim efirimizdə olan dietoloqlar bəzən bu məsələləri çox tez deyirlər. Tutaq ki, limon, sarımsaq, zəncəfil, bunların hamısını qarışdırırsan, olur nəsə bir super bir güc, hansı ki insan orqanizmə çox immunitetin güclənməsinə təkin olur. Siz də bunlar razısınız, yoxsa yox? Bununla razıyam. Təbii ki, bu illərdən bəri davam edən bir anlayışdır ki, zəncəfil, limon, bal hətta deyirlər, bunların qarşımı güclü, güc verici bir şey yaradır. Sadəcə indiki dövrdə sadəcə buna arxayın olmamalıyıq. Biz çalışmalıyıq orqanizmimizi həm zülallar, karbohidratlar, yağlarla, həm də vitamin və minerallarla bol bəsləyək. Günə 3 sarımsaq yiyən tamaşaçımız var. Soruşur, düz yedir, yoxsa yox bu günləri? Mən zaten danışanda buna toxunacaqdım. Bu tək təkibli qidalanmaya girir haradasa. Misal, insanlar elə düşünə bilir ki, 3 sarımsaq yiyin və yaxud da 5 sarımsaq yiyin, bu məni hər şeydən qoruyacaq. Və yaxud da mən gün ərzində çoxlu sayda, en sayda portağal yiyin, bu C vitamini məni hər şeydən qoruyacaq. Heç də bu belə deyil. Vəhdət təşkil etməlidir haradasa qidada. Çalışmalı digər vitaminlərin olduğu qidaları da qəbul eləməliyik ki, bunlar bir kompleks şəkildə arzəyəcək. Bəs bu qarışdırmaq məsələsi var ki, hansı ki, bilirik ki, süfrədə adətən meyvə qabında bir çox növdə olur meyvələr. Bu meyvələrdən, ümumiyyətlə, hər birini birlikdə yemək düzgündürmü, yoxsa hansısa meyvələri yanaşı yemək daha düzgün olar? Burada elə xüsusi bir ayrımcılığa rast gəlməmişik bugünə qədər aparılan araşdırmalarda. Bütün meyvələri yemək olar. Sadəcə dediyim kimi, günün hansı saatində yeməyimizə diqqət etməliyik. Bir də siz vurguladınız səhər yeməyini rəngarəng etmək lazımdır. Burada tərəvəzlə meyvə düzgündür səhər yeməyində ikisini birlikdə qəbul və hansılar olar? Mümkündür. Yenə istənilən tərəvəz və meyvələri, sadəcə amma tərəvəz və meyvəyə köklənməməliyik. Biz mütləq şəkildə protein qəbul etməliyik, eyni zamanda tam taxıllar qəbul etməliyik ki, bu səhər suyuqları bura aid edilə bilər. Meyvə və tərəvəzdə isə limitləmə yoxdur. Sadəcə günlük yenə deyim, qəbul normamızı bilməliyik. Biz gündə təxminən 2000 kalori qəbul etməliyik. Bunu da bölə bilərik səhər haradasa 500 kalori, gün orta və axşama. 2000 mən dediyim maksimumdur təbii ki. Hər insanın öz orqanizmi çəkisinə görə dəyişir. Biz çox danışdıq sarımsaqdan, danışdıq zəncəfildən, filan bu portağaldan. İndi bu balaca uşaqlar bilirsiniz, çox kaprizlidirlər. Bəli, valideynlər hətta bizə yazdılar. O zaman onların indi sən sarımsağı, zəncəfili yedizirənə kimi səninki sənəyə gələcək necə deyərlər. Bunun üçün nə eləməliyik sizcə? Nə məsləhət görərsiniz valideynlərə? Bunun üçün birincisi uşaqları ac qoymamaq şərtilə. Çünki ola bilər ki, onlar xeyirli şey yeməkdən imtina edirlər. Lakin biz o zaman istədiklərini də vermiriksə, bu onların ac qalmasına gətirib çıxarır. Belə etməyək, çalışaq onları həvəsləndirici qida ilə nəyi xoşlayırsa, meyvə xoşlayırsa ki, əksər uşaqlar bunu xoşlayır. Onunla başlayıq, bir orqanizmdə acma hissi yaradaq. Daha sonra yenə hazırladığımız, ona vermək istədiyimiz qidanı verək. Amma məcburiyyət burada yenə də yol verilən deyil. Yəni biz uşaqları sarımsaq yeməyə məcbur edə bilməliyik, əgər onu yemək istəmirik. Bir tamaşaçımız yazır, Gədəbəydən. Deyir, öz qapımda mənim qatığım, südüm
hamısını özümüz istehsal edirik. Bununla bize koronavirüs keçə bilər mi? Yani hamısında problem yarana bilər mi? Aslında onun kaydaları da vardı. Neçə saatsa kalabilir bəzən hazır məhsullar. Yani süt məhsullarında falan olabilir böyle bir şey. Daxili istehsal. Süt məhsullarında koronavirus infeksiyası yani kalabilir. Yani korunmak için en azından bunlardan istifadə edə bilərik mi? Veya bununla bize keçə bilər mi? Evde kimse bırakırsa bilər. Eğer yoluxma varsa tabii ki keçə bilər. Ama bizi koruyar mı? Bəli. Süt, qatı, artı məhsulları bilirsiniz ki probiotikdir ve bu bağırsağımızın normal işlemeyini təmin edir. Bu da yine immun sistemimizin güclənməsinə gətirib çıxarır ki, bu minvalla bəli, bizi qoruya bilər bu növ qidalar. Ona görə, əgər əl-əxsusdakı evdə hazırlanırsa, istifadəsini tövsiyə edirəm. Nəmin xanım, bugün bax, bir çox tamaşaçılarımızın, necə də xanımlarımızın bir belə dərd bölüyü bu mənada ki, evdə qalacaq karantin günlərində elə bir qaldıqca insan başlayır çox yeməyə də. Ve başlayıp çok yemeye, çok yemeye sizin dediğiniz o reseptlerin üstlerine iki kat koyarak böyle biraz daha iştaha diş altında da mesela göre. Ve bir de görürsen ki artık karantin biteceği bir aydan sonra göreceği ki artık kilolar gelir. Bunun için bak o normanı gözleme için de mesela biraz. Normanı gözləmək üçün bayaq dediyim rejimə diqqət etməliyik. Yəni arada atıştırmalıqlara yol verməməliyik. Gündə 3 dəfə normal işə gedəndə və yaxud da normal günlük rejimimizdə nəyə riayət edirdiksə onu indi də davam etməliyik. Və desertlərdən uzaq durmalıyıq. Çünki şəkərli qida bilavasitə, həm bilavasitə, həm dolayı yolla şəkərli qida orqanizmin immun sistemini zəifləməsinə gətirib çıxar. Çünki şəkərli qidalar hormon balansımıza təsir edir ki, bu da... Bura şokolada daxildir. Bəli, şokolada daxildir. Bir tamaşaçımız zəng edib, deyir ki, təbii ki, məlum vəziyyətlə bağlı alışverişi biz çox edirik. Əvvəlki kimi sadəcə günlük lazım olan əşyaları, qidaları almırıq. O da ərzaqları çox alıb və deyir ki, onları necə qorumalıyam ki, həm xarab olmasın, həm tərkib bir dəyişməsi. Yəni ən azından meyvə tərəvəz olsun, konservləşdirilmiş qidalar olsun, onların qorunması, şəraiti necə olmalıdır, saxlanma şəraiti? Konservləşdirilmiş qidalar otaq temperaturunda da saxlanıla bilər. Sadəcə diqqət etməlidirlər ki, onun konserv qabı zədələnməsin. Bəli. Çünki mən bir dəfə də qeyd etmişdim elə burdakı çıxışımda ki, konservlərin tərkibində bir qoruyucu örtük təbəqəsi var. Həmin təbəqə zərərlənərsə qidaya zəhərli maddə ötürə bilər. Çalışmaq lazımdır onların qabının tamlığını qoruyacaq şəkildə. Və bir dəfə açılandan sonra deyəsən də onu dərhal bitirmək lazımdır. Günlərlə saxlamaq olmaz. Günlərlə saxlamaq olmaz. Əgər saxlayacaqsa da bunu başqa qaba ötürüb saxlamalı. Qabın dəmir qabda saxlamalı. Tamaşaçımız deyəsən konserv yox. O hazır gedib meyvələr alıb, tərəvəzlər alıb. Ümumi bazardır. Efi gəlir ki, indi onlar xarab olacaqlar. Nə edim, aman amandır. Ona nə məsləhət ki, bəlkə elə özü konserv eləsin həmin məhsulları. Konserv edə bilər, amma yenə burada ya şəkərlə konservdən söhbət gedirsə, yəni meyvələri bişirib mürəbbə şəklində saxlamaqdan söhbət gedirsə, bunu tövsiyə etmirik. Amma normal hər birimizin saxladığı kimi soyuducuda saxlaya bilər və mümkün qədər vaxt bolluğu var karantin günlərində. Biləsən soyuducuda saxlasın, digərini eləsin mürəbbə, biləsən eləsin konserv olacaq. Və soyuducu elə toxunmuşkən mənim də maraqlandıran bir məsələ var. Hansı ki bu biberlər var. Mövsümündə götürürük, elə biz özümüz edirik onu. Doğrayıb soyucunun buzluq gözünə yerləşdiririk və bunu daha sonra yeməklərə falan əlavə edirik. Bunun zərərləri var mı? Faydası ola bilər ki olmasın ya az olsun. Sadəcə dadlandırıcı kimi istifadə edirik. Zərəri ola bilər mi? Dondurucuya sən deyirsən. Hə, dondurucuya saxlayırıq ki mövsüm olmayanda tatmaq çətin olsun. Bunun mən öz evimdə edirəm. Bir zərərinə dair yenə bir xüsusi bir araşdırmaya rast gəlməmişik. Böyük ehtimal zərər yoxdur. Sadəcə qida dəyərində keyfiyyət pozulmuş. Keyfiyyət pozula bilər. Axı dondurulur axı. Məsələn onlar hərəkətsiz. Yəni keyfiyyət necə ola bilər? Dondurulur, biz sonra onu açanda, donunu açanda hüceyrəvi quruluşu pozula bilər. Ona görə artıq görürsünüz, amma yəni faydası olmasa zərər daha çox su. Normalda ehtibar dişindən daha çox su olur. Bu demək ki, onun hüceyrəsi patlayıb və sitoplazmadakı bütün sular çıxır. Yəni artıq hüceyrə səviyyəsinə endik. Yəni bu səviyyədə keyfiyyətli dəyişiklik baş verə bilər. Vasvası insanlara bəzən biz rast gəlirik. Çox belə həddən artıq təmizliyə. Bir də görürsünüz ki, elə tamaşaçımız var ki, deyir ərzaq məhsullarını spirtliyir. Bəli, marketdən gələn kim hər kimsə spirtə spirtliyir, kimsə sirkəyə qoyur. Bunlar bizim akta olaraq biz bununla bağlı infograf hazırlayıb mətbuata yayımladıq dünən və ondan öncəki gün səhv etmirəmsə. Yaxşı olar ki, aldığımız məhsulları, meyvə və tərəvəzləri sərt fırça ilə yuyaq, bu yol veriləndir, axar su altında və yaxud da fırça yoxdursa əlimizlə sərt şəkildə yuyaq. Amma spirtləmək, əgər bu belə deyim, tam qablaşdırılmış qida məhsulsa, qidanın özünə təmas etməyəcəksə, sadəcə qaba olar. Yol verilən qabı soyulan meyvə tərəvəzlər ki var, məsələn, apelsin, yəni portakal, naringi olsun, onları biz soyanda, soyandan sonra onu
Onu da artık temiz yumalayıq, yoxsa qalmalıdır? Soymazdan önce yumağımız ve hele istifadə etməyimiz kifayətdir və yaxud da yuyub elə soyducuya yerləşdirməyimiz kifayətdir. Yəni soyduqdan sonra yenidən yumağa ehtiyac yoxdur. Təbii ki, əllərimizin təmizliyinlə əminliksə, ət məhsullarını yumaq aldıqdan sonra yumaq onsuz da tövsiyə olunur. Sadəcə olaraq ət məhsullarında iki qat diqqət etməliyik nəyə? Əti alarkən küçədə, antisanitar şəraitdə, yol kənarında kəsilən yerlərdən almamalıyıq. Eyni zamanda qəssabların fərdi mühafizə vasitələrindən istifadə etdiyinə diqqət etməliyik. Bone, əlcək, xalat geyinməliyik. O dövrə artıq keçirilir. Bir məsələ var. Doğranmış əti yumalıyıq, doğramamışdan yumalıyıq. O çünki yumuş əti deyirlər doğramaq biraz çətinləşir. Çünki o proses... Ət doğrandığı cümumiyyətlə səthi artır. Qırıntılar falan. Ona görə yaxşı olar ki, yuyaq, daha sonra başlayaq doğramağa və daha sonra soyducuya yerləşdirək. Axır artıq hansı mərhəldəyik, dərin dondurucu yoxdur. Bəs elə bir sualımız da var indi. Əti çiy şəkildə soyucuda saxlamaq daha uzun ömürlü edər, yoxsa soyutma edib, qaynadıb saxlamaq? Qaynadıb soyducuya qoyulmuş. Çiy şəkildə soyucuda saxlamaq əti daha uzun müddət istifadə etməyinizdə imkan verir. Ümumiyyətlə, bu virusla əlaqədar ən çox da elə ət məhsullarıdır ki, aktual olan onların qorunmasıdır. Bəs onları biz gigiyenik qaydada necə istifadə edə bilərik? Sadəcə yumaq kifayət edirmi? Yumaq, daha sonra mətbəxtdə çarpaz yolupmanın qarşısını almaq üçün onu normalda, normal işlətdiyimiz günlük taxta, doğruma taxtasından bıçaqdan kənarda başqa bir yerdə hazırlamalıyıq. Eyni zamanda əti artıq istifadə edib dondurucuya qaldırdıqdan sonra mətbəx səhflərini təmizləməliyik ağardıcı vasitələrlə. Bir də təbii ki, əti istehlak edərkən çalışmalıyıq termiki göstəricilərə əməlində, yəni ət tam bitmiş şəkildə istifadə olunsun. Hazır ki, dövrdə alaçı şəkildə ət istifadəsini heç kimə tövsiyə etməliyik. Çünki əgər tərkibində hər hansı bir patogen virus varsa, onu tam öldüyündən əmin olmalıyıq. Bəs elə qısaca olaraq istərdik bunu da qeyd edəsiniz. Ümumiyyətlə, ərzaqların saxlanma şəraiti dolabda, soyuducuda necə olmalıdır və ümumi kateqoriyalarda? Ümumilikdə bilirik ki, dərin dondurucuda -17-dən aşağı olmalıdır temperatur. Normalda isə soyuducuda 4-17 arası ola bilər. Çalışmalıyıq ki, birinci bu soyuducumuzun normal vəziyyətdə soyduğundan əmin olar. Yenə də məhsulları soyucuda yerləşdirərkən mal qonşuluğu prinsipi deyirik, onu əməl etməliyik. Yəni, açıq şəkildə göyərtini, ət məhsulunu yan-yana saxlamalı deyilik. Burada hər hansı bir yolxucu, mikroorqanizmin ötürülməsi baş verə bilər. Bunlara diqqət etməliyik. Yenə bayaq qeyd etdiyim kimi tez xarab olmayan məhsullar var ki, bunlar makaron, düyü, digər paxlalardır. Bunları da normal otaq təmizləyirik. Tamaşaçılarımızdan biri soruşur ki, marketə gedərkən birinci nəyə alaq? Belə ritorik sualdır, belə qalırsan. Marketə gedərkən birinci nəyə alaq? İstədiyimiz şey ala bilərik, amma birinci nəyi almayaq, mən onu deyə bilərəm. Birinci tez xarab olan məhsulları, ət və ət məhsullarını almayaq. Bunu ən sonda marketdən çıxana yaxın almalıyıq. Çünki soyuducudan götürüb onun temperatur balansını pozmuş ola bilərik. Biz bir saat fırlanırıq marketdə, istədiyimiz məhsul alırıq və həmin müddətdə artıq donu açıla bilər həmin ət məhsulunu və yaxud da soyudulmuş halda alsa don deyilsə, yenə onun temperaturuna təsir. Bəli, ən sonda onu alıq, amma ilk olaraq. Çox sağ olun, minnətdarıq. Müdərik sizin verdiyiniz məsləhətlər faydalı olacaq. Tamaşaçılarımız artıq müəyyən gələnəklərə gəldilər. Verişimiz davam edir, televizyonda qalın.